Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən almadan cem hazırlayacağam və bunu da sizinlə paylaşmaq istədim. Bir növ buna cem yox, konfitür deyərdim mən. Yəni, çünki yediyimiz zaman almaları rahatlıqla ağızda hiss etmək olur. Demək, mən 3 kilo almadan istifadə edəcəm. 3 kilo almanın cemini hazırlayacağam. Demək, 3 kilo almaya mən kiloya 700 qram demək, şəkər tozu götürürəm. 3 kilo almaya isə bir ədəd limon, bütöv limon çəkəcəm. Yəni, almanı indi təmizləyəcəyik, qara yerlərini. Ondan sonra saplaq hissəsini çıxardacaq, qurtlu yerləri varsa onları təmizləyəcəyik, nə badə qabığını soymayacaq. Qabıqlı, çünki almanın elə ən dadlı yeri qabığıdır. Bütün meyvələrin ən dadlı yerləri, bütün vitaminlər qabıqlarda cəmlənir. Ona görə də qabıqlarda mən heç bir zaman nə soymuram, nə də atmıram bir kənara. Mən qabıqlı çəkirəm. Siz də bu üsuldan istifadə etsəz, inanın Allaha ki, peşman olmayacaqsınız. Çox rahat, asan və dəqiqəyə hazır olur. Beləliklə, almaların hamısını təmizlədim və indi ət çəkən maşından hamısını çəkəcəyik qabıqlı. Təmizlənmiş almalarımızı ət çəkən maşından çəkirik, limonumuzu da çəkəcəyik ət çəkən maşından. Artıq bütün almaları çəkdim. Sonuncu bu isə limonu çəkirdim. Gözləyirəm suyu tam axsın şəkildə ki, maşını söndürək. Beləliklə, mən almaları və limonu ət çəkən maşından çəkdim hamısını. İndi isə şəkər tozunu tökmə zamanıdır. Yenə də deyirəm, 1 kilo almaya, alma turşa şirin olduğundan şəkərini biraz artıq tökürəm. Yəni, armuda baxmış, armuda 1 kiloya, əgər yarım kilo şəkər tozu tökürəmsə, almada bu dəyişir. Mən 1 kilo almaya 700 qram şəkər tozu tökdüm. Siz də öz kilolarınızı, aldığınız alman kilosunu belə hesablayıb şəkərini əlavə edə bilərsiniz və yaxşı-yaxşı qatışdırıb 5 dəqiqə qoyuram kənarda dinlənsin. 5 dəqiqə kənarda saxlamaq, şəkər tozu ilə demək, almanın bir az suyunu çıxartmaqdır məqsədim. Limonun qabığı da içindədir, qoy qalsın, ziyanı yoxdur ki, xeyri var. Və qoyuruq qaza cemimizi, demək, orta xodda qoyuruq qaynasın. İlk qaynamağa düşməyini gözləyirik. Budur artıq cemimiz, ilk qaynamağa düşdü və artıq demək, qazın xodunu ortadan bir az da aşağı vama qoyuruq və 40 dəqiqə saatlarımızı 40 dəqiqəyə qoyaraq 40 dəqiqədən sonra qazın altını söndürmək lazımdır. 40 dəqiqə ərzində 2 dəfə, 3 dəfə qatışdırsaz yetərli olacaq. Yəni, mən sizi 100% əmin edirəm ki, 40 dəqiqə ceviniz hazır olacaqdır. 40 dəqiqə ərzində ikinci dəfədir ki, artıq mən qatışdırıram qazanı. Narahat olmayın, yanmayacaq. Görürsünüz necə gözəl şəkildə almanın xırda-xırda dənəciklər belə görsənir. Buna konfitür deyirlər. Yəni, meyvəni hazırlayan zaman həm onun əzik, həm də xırda dənəcikləri varsa ona konfitür deyirlər. Biz buna cem deyirik. Cem olaraq da yeyirik. Beləliklə, artıq 40 dəqiqə tamam oldu və mən qazın altını söndürdüm. Artıq cemimiz hazırdır. İnanın Allaha, o qədər gözəl dadı olur ki, limon onu o qədər gözəl bir rəngə salır ki, indi hal-hazırda videonun işığından tam aydın olmur, ancaq mən sizə deyim, yantar rəngində çox gözəl bir rəngi var. Dadından söz aça bilmərəm sizə ki, nə qədər gözəl bir dadı var, onu mütləq hazırlamalısınız. Baxın, yoxlamağa da yoxlayırıq. Görürsünüz, tərkibində heç bir su yoxdur. Bu deməkdir ki, bizim cemimiz artıq tam hazırdır. Artıq bankalarımızı doldura bilərik və qışda çox könül rahatlığı ilə yeyə bilərik. Hey.
Mən artıq bankaları doldurdum cemlə. İndi artıq qalan bir boş qaplıq cem qalıb. Onu da boş qaba əlavə etdikdən sonra qazanı göstərmək istəyirəm dibini. Görürsüz, keçən dəfə əncir cemini hazırlayanda mənə yanması ilə bağlı irad tutdular. Ancaq mənim cemim yanmamışdı. İndi də ona görə qazanın dibini göstərirəm ki, yəni 100% arxayın olun ki, qəti şəkildə ceminiz yanmayacaq. Birinci qaynara düşdükdən sonra 40 dəqiqə ərzində timerə qoşun, gedin işinizi görün, timeriniz zəng çalanda gəlin qazın altını söndürün. Ceminizin hazır olduğundan 100% arxayın olun. Belə, bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanında qalmasın inşallah. İnşallah ki, sizə xeyirli bir video olar. Əgər videonu bəyənsəniz, abunə olmağı, like etməyi unutmayın. Bu qədər. Əgər siz də hər hansı bir üsulla hazırlayırsınızsa, onu şərh bölməsində bizimlə paylaşa bilərsiniz. Sağ olun, salamatla qalın.